Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2 günlük körpənin diri-diri bastırılması barədə xəbər vermişdik. Dəhşət doğuran hadisə ilə bağlı yeni məlumatlar əldə edilib. Hadisə ilə əlaqədar uşağın anası və nənəsi saxlanılıb. Qadın ifadəsində bildirib ki, uşaq gizli münasibətin məhsuludur. Bu səbəbdən ondan qurtulmağa çalışıb. Ərim həbsxanadadır, ona xəyanət etmişdim, hamilə qaldım, anamla birlikdə bu planı fikirləşdik. Qeyd edək ki, şəhid məzarını ziyarət üçün qəbirstanlığa gedən məktəblilərin uşaq səsi eşitməsi nəticəsində tapılan körpə vaxtında xilas edilib, vəziyyəti normaldır.